34 yaşlı kişi asqırmağı dayandırmağa çalışıb və ölüm riski ilə üzləşib. Bu nadir tibbi hadisə British Medical Journal-da dərc olunub. Britaniyada 34 yaşlı kişi asqırmaq istəyən zaman əli ilə burnunu sıxıb, ağzını tutub və boyun nahiyəsində nəyinsə qopduğunu hiss edib. Nəticədə udqunma zamanı kəskin ağrı və səsinin dəyişməsi şikayəti ilə həkimə müraciət edib. Rentgen müayinəsindən sonra məlum olub ki, burun udlaq boşluğunda hava yığılıb, ağciyər və hava qırtlaq yolları zədələnib. Həkimlər belə nəticəyə gəlib ki, asqırmağın qarşısını almaq istəyən kişinin boğaz divarı yırtılıb. Növbəti 7 gün ərzində qidalana bilməsi üçün xəstəyə mədə zondu qoyulub və müalicə təyin olunub. Qeyd edək ki, asqırmaq burun və boğazı yığılmış toz və mikroblardan təmizləyir. Buna görə də mütəxəssislər asqırarkən burnunuzu və ağzınızı çox sıxmamağı, salfetlə diqqətlə örtməyi və sərbəst asqırmağın doğru olduğunu vurğulayıb.